Azərbaycan Silahlı Qüvvələri günü Moskvada qeyd edilib. Azərbaycanın Rusiyadakı səfirliyi Moskvada 26 iyun Silahlı Qüvvələri günü münasibətilə təntənəli qəbul təşkil edib. Qəbulda Rusiya Federasiyasında akreditə olunmuş diplomatik nümayəndəliklərin hərbi ataşələri iştirak ediblər. Azərbaycan və Rusiyanın dövlət himnlərinin səslənməsi ilə başlayan rəsmi qəbulda Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu tədbir iştirakçılarını Silahlı Qüvvələr günü münasibətilə təbrik edib. O bildirib ki, Azərbaycan üçün Silahlı Qüvvələr günü çox vacib gündür. Ölkəmiz Ermənistan tərəfindən təcavüzə məruz qalıb, torpaqlarımız işğal olunub. Səfir deyib, sülh istəyirsən, müharibəyə hazır ol. Sevindirici haldır ki, Azərbaycanlı gənclər vətənpərvərlik ruhunda böyüyürlər. Azərbaycan ordusunun peşəkarlığını və ordunun müasir texniki təchizatı nəzərə alsaq, mən əminəm ki, Azərbaycan bayrağı işğal olunmuş torpaqlarımızda və mənim doğma şəhərim Şuşada dalğalanacaq. Polad Bülbüloğlu vurğulayıb ki, bugün Azərbaycanın döyüş qabiliyyətli, Ali Baş Komandanının qarşıya qoyduğu bütün vəzifələri yerinə yetirməyə qadir olan güclü ordusu var. Azərbaycan ordusunun Ali Baş Komandanı ordunun Rusiya silahlarına daxil olmaqla texniki təchizatına önəm verir və öz nəzarətini saxlayır. Azərbaycan ordusu öz gücünü aprel döyüşlərində və Naxçıvanda baş verən qarşıdurmada göstərdi. Hər iki döyüşdə Azərbaycan ordusu işğal olunmuş torpaqlarımızın bir hissəsini qaytardı və düşmənə öz gücünü göstərdi. Müdafiə Nazirinin müavini Fuad Məmmədov isə çıxışında Azərbaycan və Rusiya münasibətlərinə, Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin istehsal etdiyi silahlara diqqət çəkdi. Rusiya döyüş silahları və texnikası ilə bizim ordu sadəcə tanış deyil, həm də bu silahlara ordumuz sahibdir. Azərbaycan və Rusiya arasında hərbi texniki tərəfdaşlıq yüksək səviyyədədir. Sentyabr ayında Azərbaycanda iki dövlətin hərbi sahədə növbəti görüşməsi planlaşdırılır. Görüş zamanı keçən dövrdə görmüş işlər və əldə olunmuş nailiyyətlər haqqında məruzələrimiz olur. Həmçinin gələcəkdə hərbi texniki tərəfdaşlığın inkişafı üçün planları müzakirə edirik. Azərbaycan ordusunun regionda ən güclü ordu olduğunu bildirən Fuad Məmmədov qeyd edib ki, Azərbaycan ordusu şəxsi heyətin yüksək peşəkarlığı ilə və müasir silahları ilə da fərqlənməkdədir. Azərbaycan ordusu regionda ən güclü ordudur. Bizim ordu bütün hərbi müasir texnikalara malikdir. Bundan başqa, bizim orduda yüksək peşəkarlığı ilə seçilən əməkdaşlarımız var. Hərbçilərimiz Rusiya Federasiyası ilə yanaşı dünyanın bir çox ölkələrində hərbi biliklərə yiyələnirlər. Moskvada 26 iyun Azərbaycan Silahlı Qüvvələri günü nəsr olunmuş tədbir bədii hissə ilə davam etdirilib.